Böyük Britaniyanın Lordlar Palatasında Azərbaycan-Ermənistan məsələsi ilə bağlı debat keçirilib. Böyük Britaniya Parlamentinin Yuxarı Palatasının üzvü, Britaniya-Ermənistan Parlamentlər Arası Dostluq Qrupunun həmsədri Baronessa Cox Azərbaycana qarşı növbəti təşəbbüslə çıxış etsə də dəstək tapmayıb. Xarici İşlər Nazirinin müavini Lord Əhməd hökumət adından Azərbaycan-Ermənistan əlaqələrindən danışıb. O, iki ölkə arasında sülhün bərqərar olmasının vacibliyini və siyasi həllin zəruriliyini qeyd edib. Bundan əlavə Lord Əhməd bildirib ki, Britaniya hökuməti Avropa İttifaqı tərəfindən görülən işləri tam dəstəkləyir. Debat zamanı Baronessa Cox'dan başqa Lordlar Palatasının digər üzvləri həm bitərəf, həm də Azərbaycanı dəstəkləyən fikirlər səsləndiriblər. Belə ki, Lord Hüseyin Ermənistanla Azərbaycan arasında baş verən son toqquşmalara toxunaraq sülh sazişinin imzalanmasının vacibliyinə diqqət çəkib. Lord David Evans diqqəti mina problemlərinə çəkərək xatırladıb ki, son 2 ildə Azərbaycanda mina partlayışı nəticəsində 262 mülki şəxs həlak olub. O, həmçinin Lordlar Palatasının digər üzvlərinə itkin düşən 3890 Azərbaycanlı barədə məlumat verib və Ermənistanın onlar haqqında hər hansı məlumat verməkdən imtina etdiyini qeyd edib.